Salamlar, her birimizi Xəzər Lənkəran Mərkəzi Stadionundan bugün istəyə Avqust axşamında Xəzər Lənkəran İnter'i qəbul edir. Premier Liganın 4-cü turunda turun açılış oyunudur və maraqlı bir görüşü müşahidə olacaq. Hər halda alqışlar səslənir tribunadan Xəzər Lənkəran üçün bir yerə toplandı. Komandamızın bütün futbolçuları, ehtiyatda olanlar, start hedefində olanlar. Müdafiənin solunda Wanderson Skarduelli, mərkəzində Diego və Skarlataki. Müdafiənin sağında kapitan Rahid Əmirquliyev. Simik boyunda rəqib çox asanlıqla meydan mərkəzini keçirdi. Bu nəticəsində belə 2 gol vurdu. İndi Qalinovana balon ötürməsi keçdi. Ağına Ramazanov qapısı üzə qala bilər, amma Sanko. Əmirquliyev. Rahid irəliləyir sürətlə. Ona ötürməsi Abala Ramazan, Abala topu çatacaq. Rahat Ali Vartıcı hemen meydançasındadır. Reşat da var burada. Reşat da ötürüldü topu. Reşat boşta Galil için. Galil Abdullah ötürdü. Abdullah ve gol. Ve başlangıç. 5. dakika hesap açılır. Əsl Xəzər Lənkəran ucumu ve istediğimiz golü vurduk. Erken golü vurduk. Elnur Abdullayev. Kapitanın başladığı hücum, Ağabalanın inatkarlığı, etdiyi ötürmə. Yani tribunaları coşdururlar, əla əla, indi isə arxalaşma lazım deyil. Məncə bizim oyuncuların heç birinə bunu izah etməyə ehtiyac yoxdur. Çox başımıza gəlir, davam etməliyik bu tempdə. Yarım saat tamam olur. Topu özündə həddini artıq çox saxladı və artıq onun ötürməsi nəticəsində, uğursuz ötürməsi nəticəsində top itirildi və hələ də Inter topladı. Xalazan ötürməsi Asif Məmmədov, indi ötürmə gələcək qapının qarşısına, başlı zərbə və burada artıq bizim bəxtimiz gətirdi Mikel Alvaro. Çempionatda 5-ci golunu vuracaqdı. Hər halda müxtəlif gelişler ola bilər. Həmçinin bu oyunda ilk dəfə olaraq Əfran İsmailov 18-likdədir, ona da şans verilə bilər. Bütün bunlar oyunun gelişatından asıldı. Oyunu buna nümunədir, amma indi Rauf Əliyev hesabı artıra bilərdi. Rolaşa Salıqvacın səhvindən sonra, amma Səlahət Ağayev burada çıxışlı dəqiq oldu. Yoxsa Rauf artıq qapçı üzrə qalacaqdı, amma buna baxmayaraq hücum devam edir. Qalinovanov çox yaxşı ötürdü topu. Rəşad Sadıqova, Rəşadın ötürməsi isə Qalinin girişi istiqamətində olsa da Səlahət Ağayev bu dəfə də dəqiq oynadı, çıxışda da topu tutdu. Hər halda bu həllini tapacaq. İndi isə Məhəmməd Mirzəbəyov, ona qarşı İvanov. Mirzəbəyovun zərbəsi. Skarlataki və ilk hissə başa çatdı. 1-0 Xəzər Lənkəran öndədir. Kiçik fasilədən sonra yenə də sizinlə görüşürük. İkinci hissəyə əvəzləmə ilə başladı. Elvin Məmmədov meydana daxil oldu. Kapitan Asif Məmmədovun əvəzinə. Daha bir Inter'a geri dönüş eden futbolcu. Bakı klubunda keçirdi ötən mövsümü. Rauf. İki futbolçumuz gəlir burada topa. Sanko. Sona qədər mübarizə. Elnur Abdullayev. Bravo. Yaxşı saxladı özündə topa. Elnur ötürməsini də verdi. Xəzər Lənkəran Rauf Əliyev. Və hücumu davam edir. Rauf Əliyev qapçını özünüzdə qala bilər. Yenə də Səlahət Ağayev çıxışda əla oynadı. Artıq 3-cü və ya 4-cü dəfədir ki bu qapçı çox həlledici məqamda. Çıxışda dəqiq oynuyor və komandasının qapısına vurulacaq. Qolun qarşısına alır, indi Tiago Səlahətin irəli çıxdığını görüb topu qapıya göndərmək istədi. Yaxşı fikir idi. Xəzər Lənkəran Rəşad Sadıqovla növbəti hücuma keçir. Rahid Əmirquliyev, Ağabala Ramazanov yanındadır Rahidin. Ağabala da balla çox əla bir ötürmə Rəşadə. Rauf Əliyev topu saxladı. Rəşadın zərbəsi. Hər şey lazım olduğu kimi etdilər. Bu artıq ilk golu hardasa xatırlatdı. 5 toxunuşlu ötürmələr, Ağabala Ramazanovla Rahidin iştirakı, amma bu dəfə Səlahət Ağayev yerindəydi. Amma hücumun qurulmasına ən yüksək qiymət vermək olar. Yaxşı bir məsafə Cərimə zərbəsi üçün. Nəzəkolinin zərbəsi, Cangir Əsənzadə. Alqışlar. Top çərçivəyə gedirdi hər halda.
Ama kapısı topu görürdü. Oğuz Çetin ise artık herkesin öz yerini tutmasını talep edir oyunculardan. Rauf Aliyev merkeze topu kabul etti. Reşat Sadıkov, Rahid bir tokunuşla Elnur Abdullayev ayağa çıkardı Galin Limanov'u. Boş mevkiye Galin Limanov daxil oldu zərbə vəziyyəsində və burada da ona karşı qayda pozuntusu açıq aşkar idi. Yox. Çox maraqlıdır. Bu artık çox maraqlıdır. Futbolçunun simulyasiya etdiyini bildirir Əli Yarabayev hər halda. Halda təkrarlara dəfələrlə baxılacaq. Golda da hardasa iştirakı oldu Bağırsanlı futbolçunun. Layiq idi, layiq deyildi ama bir sarı vərəqə də aldı. Ama əvəzlənir 69-cu dəqiqədə. Onun yerinə isə Əfran İsmailov daxil olur meydana. Divin İndi Sağabala yenə itirəcəlmə zərbəsini. Skorlatda ki əla yüksəlmişdi topa ama son toxunuş Inter müdafiəçilərindən oldu. İkinci zərbə Rahid Əmirquliyev bu arada göstərişlərini alır Oğuz Çətindən. Əfran zərbəsi əla alınmışdı ama Səlahət Ağayev də inamlıdır. Oyunun bitməsinə ümumi götürdü de təxminən 10 dəqiqə vaxt qalıb. Ve bu 10 dakika ərzində Fernando Gabriel mərkəzdə komandanın oyununu qurmağa çalışacaq. Komandamızın heyətindən növbəti əvəzlənmə. Alqışlar Rəşad Sadıqova. Çox yaxşı oyun göstərdi bugün. Ötürmə! Nizami Acıyevin zərbəsi. Yox, top kapıdan keçmedi ama ben artık Inter futbolcuların neden sevinmediğini soruşacaktım. Uzun ötürme Diego yaxşı oynadı havada. Burada ise Rauf Aliyev nokta koyabilirdi oyuna. Belki de telestir Rauf. Skarlatakiden yaxşı müdaxilə. Rauf Aliyev bu nefesi artık daha yaxşı oynamaq lazımdır. Rauf Aliyev hələşi topladı. Fernando Gabriel bomboş. Əfran İsmailov var Gabriel'in zərbəsi. Yaxşı düşünmüşdü. Yaxşı zərbə alınmışdı. Bir qədər qapının üstündən keçdi. Artık tribunaları saxlamaq mümkün deyil. Və budur final fiti. Çoxdan gözlənilən qələbəni Xəzərlən Kiran kazandı. Və nəhayət 3 xal kazandı bu mövsümdə, ardı gəlsin, davamı gəlsin inşallah. Elmir Abdullayevin yeganı qolu ilə Xəzər Lənkəran Interi məğlub edir. Çempionatın lideri Interi məğlub edir və 3 xalı yazır aktivinə. Hər birinizi təbrik edirik. Sağ olun, həmişə futbolda.